Tanrının kutlu elçisi. Hoş geldin bayım, hoş geldin. Köycülerim sevimlisi. Hoş geldin bayım, hoş geldin. Hanımlar, hürmetliler, hürmetli ziyaretçiler. Bugün biz milli liderimiz Ərəfət İlçi bəyin məzarını ziyarətə gəlmişik. Bu ziyarət sanki bugünün, dünənin və ya İlçi bəyin dünyaya gəlib dünyadan getməsi ilə bağlı olan kiçik bir tarixdir. Bu artıq bizim millətləşmə süreci 100-dən artıqdır ki, davam edir. Və Ərəfət İlçi bəy bu mübarizənin sonunda ən mühtəncə kişilə nümayələsidir. Bilirsiniz ki, 18-20-ci illərdə Azərbaycan Demokratik Cumhuriyyəti quruldu və Məhəmməd Əmin Rəsulzadənin başçılığı altında qurulmuş bu cumhuriyyət şərqdəki ilk demokratik cumhuriyyət oldu və bu gün də Azərbaycan xalqı bu cumhuriyyətin tarixindən, keçmişindən, mübarizəsindən görür. Və ikinci mərhələ Mustafa Kemal Atatürk'ün başçılığı altıyla eyni şəkildə, eyni quruluşda demək olar ki, cumhuriyyət Türkiyədə quruldu. Üçüncü mərhələ Azərbaycanın güneyində Seyid Cəfər Şadərinin önderliyi ilə Azərbaycanın güneyində demokratik firqə özünü elan edir. Və nəhayət dördüncü ən böyük təmsilçimiz Ərəfət İlçi bəy. Ərəfət İlçi bəy bu tarixi çox ciddi şəkildə araşdırmış alim və siyasətçidir. Bugün 22 avqust bütövlük məfkurəsinin banisi Ərəfət İlçi bəyin haqqa qovuşduğu gündür, əbədiyyətə qovuşduğu gündür. Və bütöv Azərbaycan ocaqlarının təşəbbüsü ilə bir qrup bütöv Azərbaycansı, bütövlük düşüncəsinə inanan kəslər bugün Ərəfət İlçi bəyi ziyarət etdilər. Amma Ərəfət İlçi bəyin bütövlük məfkurəsinin inananlar, onun davamçıları olan insanlar məhz Seyid Cəfər Pişəvərini ziyarət etməklə də məhz bu bütövlüyə bir daha sadiq olduqlarını göstərdilər. Seyid Cəfər Pişəvəri Azərbaycan Türk tarixinin, Azərbaycan Türklərinin doğrudan da çox dəyərli bir insanıdır. Onun dəyərini bilmək üçün həyat fəaliyyətinə qısaca nəzər yetirmək əlbəttə kifayətdir. Pişəvərinin başladığı yolun və onun son ana qədər davam etdiyi bir yolun şübhəsiz ki, təməlində iki prinsip dayanır. Yəni, mən onun əsərlərini oxudu, həyat yolunu və əsərlərini oxuduqdan sonra belə bir qanaətə gəldim. Şübhəsiz ki, birincisi bu Azərbaycan türklərinin mənəviyyatını, mədəniyyətini bütün anlamlarda ifadə etməkdir. Bir də Azərbaycan eşqidir. Seyid Cəfər Pişəvəri də həqiqətən Azərbaycan tarixinə, Azərbaycan xalqına, torpağa bu cür böyük xidmət etmiş şəxsiyyətlərdəndir. Necə ki, Babəki, Sacilər Dövləti, Əbsaç Dövləti, Məzmur Məhəmmədi, Nadir Şahı, Şəmsəd Dünyədəndir, Şah İsmaili, Ağamın Məşəq Qacarı, Məhməd Əmir Rəsulzadəni, eləcə də Səttər xanı, Şeyx Məhəmməd Xiyabanı unutmadığımız kimi Seyid Cəfər Pişəvəri də belə böyük şəxsiyyətlərdəndir.